Kırmızı, yeşil, sarı. Yandırın ışıkları. Melavan efirdədir. Hörmətli başaçılar, bu iki melavanın birinci iştirakçısı, illərin sənətkarı, klarnet ifaçısı Zahid Qubatlı. Zahid bəy, xoş gəlmişsiniz. Xoş gəldik. Necəsiniz? Çox yaxşıyam. Siz necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Birinci dəfədir melavandasınız. Bəli, bəli. Uğurlar arzu eləyirəm sizə. Çox sağ olun. İnşallah sizi finalda görərik. İkinci iştirakçımız illərin sənətkarı, aktrisa, gözəl xanım, Könül xanım Yusif qızı. Könül xanım, xoş gəlmisiniz. Təşəkkür, hər kəsə bol bol salamlar. Onları deyə bilmərəm, mən dəqiq finaldayam. Aha, dəqiq finaldasınız. Bəli. Görək də. İddialıyam. Hörmətli başaçılar, veriliş başa çatdı. Könül xanım artıq finaldadır. Bəli, artıq finaldayam. Üçüncü iştirakçımız. İllərin sənətkarı olmağa hazırlaşan aparıcı Elyar Sadıqov. Elyar bəy, xoş gəlmişsiniz. Xoş gördük. Hər vaxtınız xeyir olsun. İslam, xoş gördük. Doğma Xəzərdə xoş gördük. Bəli, xoş gördük. Necəsiniz? Könül xanım deyir ki, artıq mən özümü finalda hiss edirəm. Zahid bəy, sakit durub, bilmək olmaz. Həm ki, sakit duran insanları finalda gördük çox var. Bu hər zaman elə olub, amma əsas nəticə sonda bilinəcək kim qalib olunacaq. Əvvəlcədən danışmaq məncə düzgün deyil. Eləyəm ki, arzulamaq lazımdır ki, o arzuya çatasan da. Hansı janrda musiqiləri dinləyirsən? Estrada. Estrada. Könül xanım, siz? Rock sevirəm, blues sevirəm, pop sevirəm, bir də milli klasik bəstəkar mahnılarımızı çox sevirəm. Aha, əsas odur ki, sevirsiniz. Bəli, sevirəm. Gözəl. Zahid bəy, siz də ki, daim məclislərdə olursunuz. Bilirəm ki, rəqslərdir, milli rəqslərimizdir, xalq mahnılarımızdır. Bütün janrlarda, yaxşı bilirsiniz. Bütün janrlarda mahnıları sevirəm, xalq mahnılarında, milli mahnılarımızda, milli estradamızda. Bəli, ona görə sizin şansınız 100-100 çoxdur ki, finala düşəsiniz. Çünki xanalarımız çoxdur, milli rəqslər, xalq mahnıları. Uğurlar arzu edirəm hər birinizə. Baxırıq monitora. 12 musiqi səsləyəcək, hər musiqi 20 saniyə səsləyəcək. Kim tez düyməni sıxıb düzgün cavab versə, 10 xal qazanacaq. Əgər düyməni sıxıb düzgün cavab verməsə, bir addım geriyə keçir, bir musiqiliyi cərimə olunacaq. Başladıq. Birinci mahnımız səslənsin, dinləyək. Səslənsin. Buyurun, Zahid bəy. Neynin? Yəmədin məllimin. Düzdür, bəli! Xalq artistimiz, Allah ömür versin, Niyaməti bəy Musayev. Neynim, yaramdıq biz bir gündə, bəli. Davam edirik, ikinci mahnımız səslənsin, diqqətdə ola. Rus estradasıdır, qrupdur. Sən nət. Я не могу тебя... Дима! Я не могу без тебя... Бели! Эльяр бей, элап! Ты стаптым! А студио? Без тебя. Улетаю. А студио группу, улетаю. Növbəti mahnımız səslənsin, diqqətli olan. Bizim ifaçıdır, bəy ifaçıdır. Hər birimiz yaxşılandırıq, mahnılarını değişmişik. Könül xanım gecikdi, Zahid bəy. Buyurun. Kimdir bu qız? Necə? Kimdir bu qız? Tanış gəlir musiqi. Deyin, deyin, deyin. Kimdir bu qız, belə bir sözlər. Kimdir bu qız, yox, düzdür. Amma nədir bu qız, kimdir bu qız deyil. Həkimdir. Həkimdir bu qız, yox, həkim deyil. Həkimliyə də həvəsi var idi, amma... İpucu verirəm. A variantı, qəşəkdir bu qız. B variantı, gözəldir bu qız. Bu qız nə qəşəkdir, Allah. Baldır bu qız. D variantı, candır bu qız. Mən deyim. Xeyr, düyməni ilə sıxan Zahid bəy. Necə? Məndən nə istəyirsiniz? Candır bu qız. Düzdür, bəli! Candır bu qız. Canlı bu qız. Manaf ağayım. Növbəti mahnımız səslənir. Türk ifaçısıdır, bəy ifaçıdır. Hər birimiz dinləmiş. Birinci mən gedəcəm. Yox, çox yekə danışdım. Hə, başqa dedim. Bilmək olmaz hələ. Hələ bir Türk ifaçısı səs var. Dinləyək, Türk ifaçısı. Elə bir rəfiqənizin biri gəlib sizə acım verir. Ay, qız, bağlı özümə təzə maşın almışam. Siz də deyirsiniz ki, məxsus belə mənim gözlərim nə? Aydın. Aha. Dedi, kim aydındır bu ifaçı? Türk ifaçısı.
Hansı aydın? Biri var ki, xayiş edirsən. Ay, filan kes, get məndən bir dənə su gətir oradan. Biri var, xayiş etsən, bir də var, nə edirsən? Qışqırırsan, bağırırsan. Nə deyirsən ona? Hədəliyirsən. Göstəriş etsən, get məsu gətir. Nə deyirsən ona? Nə deyirsən ona? Biri var ki, xayiş etsən, bir də var... Əmr eləyirsən. Aha, indi kim oldu? Kim aydın? Əmr aydın. Əmr aydın. Düzdür, bəli! Əmr aydın. Əmr aydın. Mahlın adı, hoşça qal. Zahid bəy bizim ifaçılardan tutmuş, Türk ifaçılardan imamsız maşallah yaxşı bilir. Maşallah olsun. Bəli, buradan bak kömək eləmək lazım deyil ki. Sonra bakacaqsınız ki, kömək elədiniz adam. Ona görə deməyək də, deməyək. Üstün xal toplayıb, finala vəsqəyə qazanır. Necə qutlar? Zahid bəy cəntirmək deyilir, xanıma kömək eləyir. O çiçəklər deyil, qutlardır sənin saroçkanın üstündə. Görürsünüz. Növbəti marımı səslənsin, dinləyək. Bizim ifaçıdır. Xanım ifaçı, estradamızın ulduzu. Qalqar istəyir. Röya. Aha. Mahnının adı nə deyir? Elə bugün nə olub mənə? Nə deyir? Nə deyir uşaqla? Bir fikirləşin. Nədən gəlmirsiniz bura? Aha. Birinci siz baxmırsınız. Biz neyə? Biz nəyə gör deməliyik? Qızla oğlanın dostluğuna necə baxırsınız? Normal. Mən deyə bilərəm. Dostum deyilsə, sevgilimsən. Düzdür, bəli, Körül xanım, əvvə! İfaçı Röyə xanım, mahnı, dostum sən yoxsun. İndi deyəcək ki, mən deməsən bilmirdim. Daha bilirik, Rus estradasından Rus ifaçısı. Xanım ifaçıdır. Aha. Əlimiz yara eləyir. Bağlayırıq, sonra nə gəlir əlimizə belə sıxırıq, yaradan sonra? İrina. Yolka. İrina. Duxova. İrina, İrina. Əla. Didiz, xal yazılacaq indi, körün xanım, körün xanım, büyüməli sınır. Aha, kimdir? İrina Duxova. Düzdür, körün xanım, əla! Əla, xoşun. Sən bu qatamaq, həndə versələr, bölürük. Növbəti barımız səslənsin, dinləyək. Respublikamızın xalqarçısı. Heç tat verməyəcəm. Nə versinə böləcəm, sənə heç nə verməyəcəm. Respublikamızın xalqarçısı, xanım ifaçı. Estradamızın ulduzu. Görək kimdir. Buyurun, ev yaxın. Brilliant dadaş oğa. Bir axı ev yeri yarabəy. Xeyr. Oh, xay, oh, xay. Oh, xay. Zülfiyə xanım xamamayla. Oh, xay, oh, xay. Sən bil ki, mən səni yenə. Bax, bu mahnı. Qarışdırdım. İnsanın gərək. Ürəyi təmiz olan. Zahid müəllim bizdir həqiqə. Bir axı geriyə, İlyar bəy, düyməli çıxmısınız. Amma düzgün cavab verməmişsiniz. Növbəti mahnımız səslərsini dinləyək. Türk ifaçısıdır, duetdir. Xanım da çox populyardır, bəy. Türkiyənin megastarı. Tarkan. Baxın, kim düyməli çıxacaq? Aha, Tarkanla kim? Tarkanla? Aha. Kimdir? Spiçkaya nə deyirlər bizim dildən? Kibrit. Kibariyə. Düzdür! Türkiyə xanım ipucundan yaxşı istifadə elədi. Kibariyə və Tarkan. Qayda bilərəm də da yerinə. Bəli, qaydasız İlyar bəy, xoş gəldiniz. Ay, inşallah bir də gedərsiniz. Gəldim, özdə necə gəldim bu dəfə? İstirahətiniz necə keçdi? Əla, yüksək səviyyədə. Əsəblə. 9-cu mahnımı səsləsin dinləyək. Əsəf də olub, neyniyəsən? Sirkiyə nə qədər tündə olsa, çanağın çatladan. Bu ifaçı həm bəstəkardır, həm ifaçıdır, həm aparıcıdır. Rəhim, rəhim. Murad Arif. Düzdür, mahnının adı nə deyir? Hər birimiz yaxşı bilirik, eşitmişik. Hə? Ramil Nabranla da duet. Hə? Nə deyir orada? Uşaqlar ən çox hara getmək istəyirlər? Oppalara. Aha. Gedək oppalara. Gedək oppalara. Düzdür. Bəli, gedək oppalara. Təbrik. Eliyar bəy. Təşəkkür Zahid bəy. Dərin olmaq lazımdır, düyməni tez sıxmaq lazımdır Zahid bəy. Oh, oh, növbəti mahnımız səsləsi dinləyək. Bizim ifaçıdır, xanım ifaçıdır. Xanımın adı Gül adıdır. Buyurun. Körül xanım. Gül adıdır. Bəli. 10 saniyə vaxtımız var. 1. Gülay. Xeyr. 3. Roza. 4. Xeyr. Güllər namusu sadaladım. Ay. 6. Ay. 7. 8. Versin də, cavab versin də, daha neyini yazıqdır. Yox. Qoy da bir kəlmə. Siz cavab versin, sən bir attım geriyə keçirsiniz. Bəli. Hə, hə, hə. 10 saniyə bitdi. 8. Oradan başlayıb bilmirdik. 9.
könüllü şəkildə geri çəkilirəm. Bilmirəm. Lalə gülü. Ayda! Amin! Lalə xanım Məmmədova bu şəhər kimizə dar. Bu şəhər kimizə dar, hə? Bəli, könül xanım. Belə, mən çox istəyərdim, necə vəziyyətim xanım? Hər şey yaxşıdır. Hər şey süperdir. İndi səslənən mahnı türk mahnısıdır, türk ifaçısı ifa eləyib, türk estradasıdır. Dinləyək. Ya. İngiliz dilində ikiyə nə deyirlər? Geri gəlirlər. Buyurun. Biraz köməkliyə nə deyirin? İngilizcə nə? İkiyə nə deyirlər? Tur. Aha. Uşağı göndərirsən dükana, get bir dənə su, nə ilə? Al. Mustafa? İndi Mustafa niyə? Hə, hə, su al. Hə. Aha. Suyu çıxardırıq, nə qaldı? Al. Al. Aha. Zahid bəy, əla, gərək düyməni çıxarıb. Deyin də, deyin. İki nə idi? İki. İngilizcə. Hə, tu. Aha, indi nə oldu? Birləşdirdi. Sual. Bəli, tual. Mahnın adı? Mahnın adı. Sən vaxtindən çox sonra gələn. Sən vaxtindən çox sonra gələn. Özün taxtın elə. Elə təzimlə dedi ki, özüm özümdən şoka düşündü ki, yəni mən düz taxtladım. Qaydın. Görsünüz yenə bir qaçarınızın yerinizə. İstirahat necə idi? Süper, süper. Elə gözəl, elə gözəl. Elə xoş. Məlumat tamaşaçıları, əziz Melaman tamaşaçıları, bir turun sonuncu 12-ci mahnısı səslənir. Dinləyək, görək sonuncu xalı kim götürəcək. Bəyin başı. Buyurun, Zahir. Axşamlar, rəhmətli Məmməd Bağa. Bəli, Allah rəhmət eləsin, Məhməd Çağır Bağırzadə, axramlar. Və hörmətli tamaşaçılar, beləliklə birinci turun birinci hissəsi başa çatdı. Xallar nəzərinizə çatdırmaq istəyirəm. Klarnet ifaçısı Zahid Qubatlı. 30 xal. Aktrisa Könül xanım Yusif qızı. 50 xal. Aparıcı Elyar Sadıqov. 20 xal. Yox, nə eləcək. Və əziz dostlar, birinci turun ikinci səsdə keçməmişdən öncə ifaçı Zahid Qubatlıdan gözəl bir ifa gəlsin. Sonra davam edək. Thank you.
sanatçı Zahir Tubatlı, gözəl aktrisamız Könül Yusif kızı, aparıcı Elyar Sadıqov. Baxırıq monitora. Türk estradası, rəqslər, xarici estrada, repertuar. Repertuar Rauf Hacıyevin repertuarıdır. Yəni istənilən xananı seçib 10 xal desəz 10 xal qazanacaqsınız. 20 desəz 20, 30 desəz 30, 40 desəz 40 xal qazanacaqsınız. Ən çox xal kimdədir? Könül xanım, Yusif kızında. Könül xanım, sizlə davam edirik. Buyurun. Hansı xanım? Rauf Hacıyev. Repertuar Rauf Hacıyev neçə? 40. 40. Bəum. Görək kim tapacaq? Hər biriniz düyməni sıxıb cavab verə bilərsiniz. Gözəldir yurdumun xanım dayanaram. Dayanaram, dayanaram, dayanaram. Hara haqqında baxdı? Azərbaycanım, ey əziz Eydoğa. Bakı. Mehriban baş. Mehriban baş. Gəlir, hələ Bakıya çatana kimi yox gəlir. Mehriban baş. Bizdir, bəli, Mehriban Bakı. Zahid bəy gecikdi düyməni sıxmağa. Könül xanım, halal olsun. Elyar bəy. Təmiz adam bir, bəzilərinə fərqli olaraq. Könül xanım buyurun, hansı xanım? O birlər nə idi? Türk estradası, rəqslər, xarici estrada, repertuar. Yenə Rauf Hacıyev 30. 30. Sözlərin bilmir. Anımadım, anımadım, sözü gidər, anımadım. Leyla et öpesine letibe. Düzdür, bəli. Leyla. Həla Könül xanım. Buyurun, sizdən davam edirik elə. Rəqslər 40-ı seçirəm, çünki istəyirəm Zahid müəllim də iştirak eləsin. Ürək təmiz adamdır. Maşallah da, yəni qrup yaradırlar da burada. Qruplaşma. Rəqslər 40. 40. Aha, Elyar gecikdi. Cütçü. Cütçü rəqsi. Düzdür, cütçü. Tamam. Cütçü rəqsi. Elyar, sən də tapa bilərsən musiqləri. Toyda, baxma da. Davam edeyim. Mən eləyim. Hələ yox, Zahid bəy hələ ki tapıb. Zahid bəy ilə davam edirik. Buyurun, Zahid bəy. Yenə rəqslər olsun. Rəqslər neçə? Nə istəyirsiniz, seçirsiniz? 40. Rəqslər olsun. 30? 30. Rəqslər 30. Qaval rəqsi. Düzdür, bəli. İpucu da verirəm. Siz də bana yapsınız. Könül xanım, həla. Öhdəşəmsiniz, Könül xanım. Qaval rəqsi. Buyurun, Könül xanım. Olsun, olsun, nə olsun? Xariciyə gedin, Türkiyə gedin xariciyə. Xarici yaxşı, dilin qurusun. Bilirəm ki, onu tapa bilməyəcəm. 40, 40. 40. Ooo, qrupdur. Çox hələ bir qrup. Boniyem. Halal olsun Könül xanım. Düzdür. Boniyem qrupu. Sani. Könül xanım buyurun. Olsun, olsun. Elə yenə xarici 30. Xarici 30. Həla. Bəli. Ona bax, oxuyan kimi Pavarotta tut deyə məni. Həla, Pavarotti duetti kimlə? Mansarat Kabali ilə. Bəy ifaçıdır o da. Bəy ilə. Yox, o deyib, Mansarat deyib. Amerikalı ifaçıdır. Michael Jackson rəhmətliyin kumiri olub. Michael Jackson kumiri? Hətta haqqında film də çəkiblər. Son 10 saniyə. Yox, yox, 10 saniyə. Qutluluq eləmək ilə, ibi ilə, ifrit. Bax, o nədir mürəbbədən düzəldirlər səhçörəyə yaxıb yiriyə? O adda, Türkiyədə adda var. Cem? Aha. Cemin sonuna bir dənə i, s artıranda nə olur? James? Aha, James kim? James Brown? Düz! Çırpanım! Möhtəşəmsiz! Əla! Luciano Pavarotti və James Brown. Aha, hansızda? Könül xanım, buyurun. O birinci türküydü, hə? Bəli, Türk estradası. Türk 40.
Bu da yazıqdır da, qalıb bayaqdan burada. Bilirəm ki, türkü tapa biləcək. Nə olar, o ifrit olanda nə olar, mən ifritə deyiləm. İmkan verməyəcəksiniz. Bu ifaçını hər birimiz yaxşı tanıyırıq. Bəy ifaçıdır. Onu da hazır saxlayayım. İbrahim Tatlının repertuarından Aramam. Amma mənə belə bir şey var da, mən böyüklərə dəstək oluram, yol göstərirəm. Yol böyüklərindir də. Böyük kiçik biləndir. Elyar, böyük kiçik bilən adamdır. Hələ, əlbəttə. Yəni, mən durub siz duran yerdə mən tez əlim niyə verim ki, olmazaq mənə yaraşma, qayıb olur. Ay, sağ ol, bəli. Çox gözəl, Elyar. Tahir Sat. Aha. İndi birazdan səni yola salacaqlar, amma heç də düz gəlmir. Yəni, əslində, su kiçiyin, yol böyüyündür, amma səni yola salacaqlar. Rəqslər? Bəli, girin. Əla. Biri var bu heyvanın başında, belə bir şey var. Nədir bu? Hansı heyvandır? Maral? Aha, amma bunda bu yoxdur. Ceyranı, ceyranı. Ceyranım. Yazıqdır da bu da. Aha, düzdür, ceyranı rəqsi. Əla, Elyar bəy. Yazıq, qəşək. Şans veriyor da, şansa bak ha, yani bayaqdan imkan vermirləri, qrup yaradıblar, imkan vermirlər mənə gəl. Şükür elə bir dənə ceyranı verirlər. İndi gör nələ mən sizə imkan verirlər. Ceyranı götür, get qadın alım, sən burada şeyləməklə belə. Get kababı çəkiyi, buyur, Elyar. Türk estradası olsun, 30. 30. Buyur, Elyar. Aha, Elyar bilir bu mahnını. Ay, bilir, ay. Addımı qoca yeri. Türk ifaçısıdır. Bu mahnını Respublikamızın xalq qarşısında estradamızın ulduzu Aygün xanım Kazımova da ifa eləyib. Depresiyondayam. Depresiyondayam. Düyməni Elyar sıxıb, ona görə də siz düz dediniz, xal yazıldı Elyara. Təşəkkür edəm. Düzdür, bəli. Olsa mən deyirdim, mən gət verməli, sağ olsun. Təşəkkür edirəm. Ürəyimi olun. İfaçı göksəl. Ürəyimi bir də 30 xal vermişsiniz, nə olar şimdi? Sənin rolda lazım idi, Elyar durduğu yerdə xal qazandı. Əla, Elyar buyur. Bayaqdan mən şans verir, indi bunlar mən şans verir, sağ olsunlar. Gəl, Elyək, Türk estradası 20. 20. Qəşkən. Pasə, heç zat deməyəcəm. Düzdür! Dayı, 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 tapmaq olsun, bayaqdan dalim edeyim. Dayı, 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 dayı. Deməyəcəm, baxmadan. Dam, dam, dam. Baxırsan, cavan, gözəl göyçə uşaqdır. Deməyəcəm, mənə baxmasın. Hə, buyur. Bayaqdan köməkli edirdi. Yaxşı, biz ona iki dənə şans edirik. Sənə kömək eləyirəm, ipucu verirəm. Pirval harada yerləşir? Pirval. Aqsuda da. İfaçının adı nə oldu, xanım ifaçının? Xanım ifaçının? Deməyəcəm, ona yazdım. Könül xanım bildi artıq. Bak, ipucu bir ödüm, Könül xanım tapdı. Deməyəcəm. Sezan Aksu. Düzdür! Yenə mənə təşəkkür edəm. Niyə ki? Niyə ki? Aksunu tapdı. Sezan Aksu'nun tarı odalar. Neçə pirəval var ki, Azərbaycanda? Buyur, Elyar. Gəl, Elyək, Türklə bağlayaq da söhbəti. Türk estradası 10, bağlayırıq. Bağlayırıq. Siz 15 saniyə vaxtımız var, sayırıq, bir. Kimsəyə qalmaz, kimsəyə qaldı. Nə qaldı? Yox, söz bilirəm, sözlərlə bilirəm. Nə deyirəm? Əla, mağını bəstələməyim var sənin. Aha, 3. İfaçının adı nədir? Bəy ifaçıdır. Bəydir, bəydir, bilirəm, dilimin ucundadır. Aha, soyadında rəng var, hansısa rəng var? Rəng var? Bəli. Bəy ifaçıdır. Murat Boz. Düzdür! Murat Boz! Murat Boz! Deyirəm, bu sözləri bilirəm. Geri dönüş olsa. Geri dönüş olsa. Davam edək. Elyar Bey, buyurun, Hans Hanım. Gəl, davam edək, xarici estrada. Xarici estrada neçə? 20. 20. Bilirik. Luna! Hə? Luna. Düzdür! Luna. Sapino, Aleksandra Sapino. Aleksandra Sapino.
50 körün xanım buyurun. Axırıncı nədir orada? Repertuar. Uzağı yaxşı görmürəm. Rauf Hacıyev 20 gəlsin. 20. Bilirik. Sevgilim, Zahid bəy gecikdik, 50 düyməniz olsun, hazır. Düzdür, sevgilim, Könül xanım, əla. 10 Rauf Hacıyev. Göz görüb könül sevir səni, inan. Könül xanım, buyurun. 10 Rauf Hacıyev. Rauf Hacıyev, 10. Dinləyək. Könlüm sənin əsirim, qəlbim sənindir, yar. Qəlbim sənindir. Nə qarəti necədir? Yalnız. Yalnızam. Ora qalxam deyək. Biraz uzaldaq səs, bir də təzən gələk. Biraz uzaldaq. Qəşək gələdi, qəşək gələdi. Bir də deyək. Yox, qəşək gələdi, səsə çox incədir. Yalnızam, yalnız. Qalın bilmirəm, aminlər. Yumaqlını bilirəm, yuxarı qapsıya qalxa bilmirəm. Düzdür! Bəli, Könül xanım, əla. Bahar sənsin. Yar, səndən yar olar adama. İbrinə sən, ibrinə, ifrit sən, ifrit. Yanar sənsiz. Könül xanım, buyurun. Nə qalıb orada? Xarici estrada. 10, rəqsdən 10. Xarici estrada. 10. Bəum. Zahid bəy, cəld olaq. Aha. Bu bir serialda da səslənir bu musiqi. Bu şeyin... Nə? Nə idi onun adı? Bəyazla Aslı Ənvərin oxudu. Aslı nə idi onun adı? Ürəyim, şeydir, xarici estrada, türk deyil. Amma musiqi soxşadı ona. Hə, qadınam, yəni xaricidir, türk deyil. Hə? Həyəcanlanma. Olur, həyatda hər şey olur. Həyəcanlanma. Həyəcanlanma, üzrəni toparan. Burada artıq ipucu da yoxdur, sonuncu xallardır, sonuncu xallardır deyə ipucu da yoxdur. Fikirlər, knop qoyuz və basıbsan. Təzən dinləyə bilərik. 8 saniyə. Ay can, ay can. Ürəyincədir, ürəyincədir. Ox. Mən bu qədər xallar verdim sizə. Sən mi verdin bizə? Nəftar adamın üzünə durur. Gedim, qoyacım sayısı gedim. Bir yaxın geriyə Eliyar bəy. Bəli. Nə idi, adı nə idi? Adriana Mizardi. Bəli. Klon serialına baxmışıq. Bəli. Bu musiqiyi klon serialına. Ayda klon, sevdim serialı. Bəli. Yerdə qalır rəqslər 10. Könül xanım bəy, Zahid bəy sizin üçün səslənir. Diqqətli olun. Görmə, heç tapamıyorsunuz. Deyilir, ağzından çıxıb oyunu var. Uşadır. Rəqs. Cəmilə Bayramov oynayıb öz rəqqasəmiz. Biri var. Turac. Turacı. Düzdür. Zahid bəy, əla. Turacı. Qəşəng. Eliyar bəy, xoş gəlib, səfa gətirmişsiniz. Və beləliklə, hörmətli tamaşaçılar, birinci turun ikinci hissəsi başa çatdı. Xalları nəzərinizə çatdırım. Klarnet ifaçısı Zahid Qubadlı. 120 xal. Gözəl aktrisamız Könül xanım Yusif qızı. Ooo, 270 qal. Aparıcı Eliyar Sadıqov. 100 qal. Hər şey olur. Və hörmətli tamaşaçılar, beləliklə aparıcı Eliyar bəyi yola salırıq. Sağollaşırıq Eliyar bəylə. Çox sağ olun ki, gəldiniz, iştirak elədiniz, verişimizə rəng qatdınız. Həqiqətən də xoş oldu, təşəkkür edirəm diqqətiniz üçün, çağırdığı dəvətiniz üçün, sizə də minnətdaram. Təşəkkür. Mənə hər zaman böyüklərə yol göstərdim, amma siz mənə burada yol göstərdiniz. O necə olur, bilmədim daha. İndi də mən sizə yol göstərəcəm. Eliyar bəy bu qapıdan zəhmət olmasa. Get, get, get. Sağ olun, salamat qalın.
xanım Yusif kızı və klarnet ifaçısı Zahid Qubadlı ilə ikinci turdayız dostlar. Baxırıq monitora. Xalq mahnıları, heyvanlar, bu kino ki var, təbiət. Ən çox xalq Könül xanım sizdə olduğuna görə sizlə davam edirik. Buyurun, hansı? Xalq mahnıları. Xalq mahnıları. Çarxı hərəkətə gətiririk. Ürəklə. Görək o işarət hansı rəqəm üzərində dayanacaqsa, o sayda notumuz səslənəcək xalq mahnıları. Aha, görək Könül xanımın bəxtinə hansı rəqəm düşəcək. Əla! 7 not! 7 notda xalq musiqisi, xalq mahnısı səslənir. Dinləyək. Birinci siz cavab verirsiniz. Əgər pas desəz, Zahid bəy düzgün cavab versə, xalq qazanacaq. Dinləyək. Saçın ucun hör, sarı gəlir. 1-0, bəli, 1-0 Könül xanım. Hələ ki, önə keçdim. Əla Könül xanım, buyurun, hansı xana? Xana seçək yenə. Hə, xana. Hansı? Elə yenə də xalq ola bilər. Xalq mahnıları. Çarxı hərəkətə gətirək. Davay, davay, 7-də deyəm, 6-7, qadan alın, 1-2-də durun. Keçid xanası. Keçid xanası. Zahid bəy, sizdən davam edirik. Buyurun, Zahid bəy, hansı xana? Xalq mahnıları. Xalq mahnıları. Çarxı hərəkətə gətirək ürəklə. Həla. Görək Zahid bəyin qismətində hansı rəqəmdir? 2. 2 notda xalq mahnısı musiqisi səslənsin. Aha. Bilməsəz pas deyin. Könül xanım da bilməsə ipucu hər ikinizə. Aha, rejissorumuz İlkin İmanov deyir ki, Zahid bəyə məndən bir xalq hədiyə, bir not. Sağ ol. Prodüser Pələng deyir ki, məndən də bir not Könül xanıma hədiyə. Səs rejissoru Amzetta deyir ki, məndən də bir not hər ikisinə hədiyə. 5 not da dinləyək. Hansı mahnı ola bilər? Xalq mahnısı? Bir də dinləyək, 5 not. Titr operatorumuz Zərimə xanım da deyir ki, məndən də bir not hər ikisinə hədiyə. 6 not da dinləyək. Sağ olsun Zərimə xanım. Bir not da məndən sizə hədiyə. 7 not tam dinləyək. Hind filmlərində baxmışıq. Hind filmlərində. Qardaş qardaşı. Bacı qardaşı, bacı bacını necə tanıyır, haradan tanıyır, nədən tanıyır? Sən mənim bacımsan, bu deyirsən. İrəvanda xal qalmadı. Ay, Könül xanım, dicdi yalqısız. Düzdür, bəli, İrəvanda xal qalmadı. Xal qalmadı, o xal nə xaldır, qoşa düzdürmüsən. Deyə görüm nə xaldır, qoşa düzdürmüsən. 2-0, hələ ki Könül xanım öndədir. Könül xanım sizlə davam edir. Buyurun, hansı xanım? Xanam, xana, xana, bir kino ki var. Bu kino ki var. Əla, kinoya aid mahnılardır bizim kinolar. Bizim milli kinolardır. Bizim, bəli, milli kinolardır. Çarxı hərəkətə gətirək. Nə olar, 6-7, başqa dönüm, 6-7. Vay, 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 keçid xanası Zahid bəy. Sizlə davam edirik, buyurun, hansı xanam? Xalq mahnıları. Xalq mahnıları. Çarxı hərəkətə gətirək. İki. Zahid bəy, bu gün nəsə, ancaq iki. Dinləyək, iki notdan xalq mahnısın. Dənən. İki notdan çox çətindir məncə. Yenə bəlkə pas deyək. Necə? Ay qız ola bilər mahnıları. Ay qız. Xeyr. Yox, hə. Bunda pas. Könül xanım, buyurun. Yenə dinləyək. Könül xanım, məncə qapı döyülür. Açmaq lazımdır, görək kimdir gələn.
Hə, prodüser Vüqar Şəfiyev deyir ki, məndən bir not Zahid bəyə deyəm. Yaxşı, Vüqar. Bir not. Və bu gördüyünüz abadanlıqlar, rəngli işıqlar, bunları idarə edən bizim bəy işçimiz İsmail bəy deyir ki, məndən bir not Könül xanıma hədiyə. Çox sağ olun İsmail bəy. Və kran operatorumuz Nicat bəy deyir ki, məndən də bir not hər ikisinə. Beş notla dinləyək. Kim tez tapdı, bir xal qazanır. Bildiniz Zahid bəy. Bir də səslənsin. Baxın, bir söz deyir burada, bax. Azəri. Necə? Azəri torpağın. Azəri torpağın. Yo, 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 yo. Bax, burada bir söz deyir. Bir də dinləyək, xalq mahnısıdır. Bax. Ay qız. Yox. Keçmiş günləri neynirsiniz? Xatırla. Ötən günlərimi, yox, xatırla. Aha, hazır bağlıdır? Xatırla məni. Yo, xatırlayırsan. Necə? Xatırlayırsan. Ne yiyersen? Xatırlayırsan. Bir dənə ifa eləyək, zümzüm eləyək. Xatırlayırsan. Düzdür, bəli. Nəhayət ki, Zahid bəy. 2-1 Zahid bəy geridədir. Amma bir xal qazandı. Bəli, xatırlayarsan Zahid bəy, buyurun. Bəlkə təbiət, heyvanlar. Olsun heyvanlarda baraldı, ceyrandı, yəni bildiyimiz mahnılardı. Olsun heyvanlar. Heyvanlar. Çarxı hərəkətə gətirək. Görə ikiyə düşməsin. Əla, 5 not daha dinləyək. 5 not. Aman, aman ofçu. Hesab 2-2. Çox təhlükəlidir Könül xanım. Hesab 2-2. Həm bu da axın, ay balam. Əla, aman ofçu vurma məni. Zahid bəy, buyurun dans xanım. Heyvanlar. Heyvanlar, çarxı hərəkətə gətirək. Əla. Sonuncu xalı görək, kim qazanacaq? Könül xanım, yoxsa Zahid bəy? 3 not, 3 not da dinləyək. Tanış gəldisə, bir də dinləyə bilərsiniz. Bir də dinləyək. Ala gözüm. Yoxdursa pas deyə görək, Könül xanım nə deyir? Pas. Buyurun, Könül xanım, bir də dinləyək. Yoxdur bir şey. Yaxşı. Hə, pələng deyir ki... Bu elişimizin prodüseri Pələng deyir ki, məndən bir not Könül xanım hədiyə. 4 not. Mən də bir not hədiyə verirəm Zahid bəyə. 5 not da dinləyək. Görək, kim test tapacaq? Çip-çip cücələrə. Xeyr. Səs rejissorumuzun köməkçisi Safura xanım deyir ki, məndən bir not hər ikisinə hədiyə. 6 not da dinləyək. Cücələrim. Yox, xeyr, bir də dinləyək, bir də dinləyək. Necə cücələrim? Yox, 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 yox. Bilmədiniz? Operator, Vüsaldan da bir not sizə hədiyə. Vüsal deyir ki, bunu tapmalıdırlar. 7 notdan. Dinləyək. Tap. Bunu bizim... Estradamızın ulduz ifaçılarından biri, bəy ifaçı, vaxtilə şeirini oxuyub, oxuyanda belə ürəklə oxuyur. Kimdir bu? Elnur. Aha, Elnur. Elnur oxuyub bu mahnını. Özür, Elnurun ifasında eşitmişik, efirlərdə də dinləmişik. Ceyran, amandı Ceyran. O, Ceyran. Yox, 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 yox. Bax, dinləyək, əvvəli dinləyək, bir də dinləyək tam, bax. Aha. Orada nəyinsə
gözünü görüblər. Mahnıda. Kim tez içinizden biriniz cevap verseniz, sonuncu bir xalı götürürsünüz, üç xaldan finala bəskə kazanırsınız. Ahu göz, ahu gözün önce. Ahu göz. Zahid Bey, ela, mühteşem, 3-2. Durmuş o mələk sima, Elnurun ifasında ahu gözünü gördüm, ahular arasında. Körül xanım, neynəmək olar? Qismət, yaxşı gəlmişdi. Mən deyirdim siz finalda olacaqsınız, amma təsirlənməyin. Təşəkkür edirəm, uğurlar, uğurlar sayəsində. Çox sağ olun ki, verişə gəldiniz, rəng qatdınız, təşəkkür edirəm. Və beləliklə, klarinet ifaçısı Zahid Qubatlı ilə Melamanın finalındayıq, dostlar. Zahid bəy, təbrik edirəm. Çox sağ olun, minnətdaram. Veriliş başlayandan bilirdim ki, siz finaldasınız. Dəsə elə bir şey hiss eləmişdim. Könül xanım desə də, iddialı olsa da ki, mən finaldayam. Amma yox, elə sözümüz sözdür. Deyirdim ki, Zahid bəy finalda olmalıdır. Təhlükəli rəqibidir, çox təhlükəli. Bəli, təhlükəli idi. Hesab 2-2 idi. Son anda bir xalı götürdünüz. Uğurlar. Baxırıq monitora. 7 musiqi səslənəcək. Birinci musiqimiz 7 saniyə, ikinci 6, üçüncü 5, dördüncü 4, beşinci 3, altıncı 2, yeddinci 1 saniyə. İpucundan istifadə eləmək şansınız var. Bir mahnını ikinci dəfə dinləmək şansınız var. O da bir dəfə. Onu 7-ci mahnıda istifadə eləsəz yaxşı olar. Çünki 1 saniyə səslənəcək mahnı. Və bilməsəz, pas deyirsiniz, keçirsiniz növbəti mahnıya. Pas dediklərimizin üzərindən bir dəfə keçib, düzgün cavab versəz, melomanda qalib ola bilərsiniz. Hazırsınızsa başlayaq. Başladıq. Birinci mahnımız səslənsin, dinləyək. Onun adı eşim. Bizim gözəl sənətkarımız Mətanət İskəndərlinin reportajı mənə eşq mahnısı. Aha, Mətanət xanım İskəndərli, mənim adım eşq. Eşq, mənim adım eşq. Düzdüm, əla. Birinci mahnını düz tapdınız. Yaxşı başlamışıq, Zahid bəy. Mətanət xanım İskəndərli, deyir mənim adım eşq. Eşk olsun Mətanət xanım. Zahid bəy buyurun. İkinci mahnımız səslənsin. 6 saniyəli. Estradamızın ulduzu bəy ifaçı. Həm bəstəkar, həm ifaçı. Gözəl musiqiçi. Adı soyadı oxşardı, eynidir. Rəhim rəhimli. Rəhim rəhimli. Mahnın adı... Deyir, doktor dedi, yalnız... Yetər. Mahnın adı Yetərdir. Yetər, bəli! Rəhim rəhimli, mahnın adı Yetər. Üçüncü mahnımız səslənsin, 5 saniyəli. Aygün xanım olub. Aygün şükür... Aha, Respublikamızın xalq artisti Aygün xanım Kazımova. Aygün xanım Kazımovanın repertuarından şəkilimi çəkəcək. Bəli, şəkilimi çəkəcək hərdən Aygün xanım Kazımova. Gözlərini çəkəcək məndən, qəlbim yanır. Çəkə-çəkə-çəkə-çəkə səndən, çıqı-çıqı-çıqı-çıqı səndən. Növbəti manımıza keçid alaq, 4 saniyəlik. 4 saniyəlik baxımız. Allah can sağlığı versin, Niyamətdin Musayev deyir ki, dünya sənin, dünya mənim. Amma bu ifaçı deyir ki, dünya sənindir, gözəl. Bəli, Ədalət Şükürovun repertuarından da bu, dünya sənindir, gözəl, aləm sənin. Düzdür, bəli, Ədalət Şükürov. Yaxşı gedirik, Zahid bəy, əla. Növbəti mahnımız səslənsin, 3 saniyəli. Xanım ifaçıdır. Baş hərfi, S hərfinə başlayır. Samirə xanımın repertuarından. Aha. Deməli. Nə qayıtdı? Hərdən oturub neynirik, düşünürük neynirik? Xəyallar qayıtdı. Yox, yerini dəyişək. Qayıtdı xəyallar. Düzdür! Samirə xanım qayıtdı xəyallar.
Və növbəti mahnımız 2 saniyə səslənəcək Zahid bəy, 2 saniyəli. Bə, bə, bə. Qrupdur. Qrupdur, qrup sənin olsun mahnın adı. Mənim olsun. Çox sağ olun Zahid bəy. Aha. Qrupun adı. Aha. Backstreet Boys, yoxsa qrupun adı. Qədəşlər harada otururdular çox vaxt? Din uşaqları. Düzdür, din uşaqları. Sənin olsun, sənin olsun. Və sonuncu, Belamanın finalının sonuncu, 7-ci mahnı səslənir. Bir saniyəlik. Dinləyək. Və bir qrupdur. Trio qrupudur. Trio qrupudur. Bu trio qrup hansı hərflə başlayır? Yeni qruplardan da, yəni müasir. Nə trio? Əlifbanın birinci hərfi nədir? A trio. Bəli, A trio. Mahnın adı A variantı. Səhərlər B variantı. Gündüzlər C variantı. Gün ortalar D variantı. Gecələr. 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 Dəqiq? Bəli, bəli, keçələr. Dinləyək. Düzdür, bəli, A trio keçələr mahnısı. Zahid bəy, təbrik edirəm sizi. Nəhayət ki, finala çıxdınız və qalib gəldiniz. Uğurlarımız bol olsun, yolumuz açıq olsun. Nə sözünüz varsa, buyurun. Çox sağ olun, mən bütün Xəzər televiziyasının tamaşaçılarını salamlayıram və eyni zamanda sizi bu möhtəşəm veriliş aparmağınız münasibətlə bir daha təbrik edirəm mən ki, çox gözəl veriliş aparırsınız, çox pozitiv bir insansınız, mən sizə çox sağ ol deyirəm buna görə və bütün sizin verilişin heyətini mən salamlayıram buradan, Pələnç qardaşımı salamlayıram, rejissorlar, operatorlarımızı hamısını salamlayıram, pult arxasında olan bütün diğer əməkdaşları salamlayıram, var olun əmək. Çox sağ olun Zahid bəy, bir daha təbrik edirəm. Və hörmətli tamaşaçılar, əziz Melaman tamaşaçıları, bugünkü Melamanın qalibi, klarnet ifaçısı Zahid Qubadlı oldu. Siz isə həftə içi 5 gün eyni saatda Melamanı izləməyi unutmayın. Hələlik! Sağ olun.